Avropa İttifaqının Ermənistan'a yeni missiya göndərməyə hazırlaşdığı barədə məlumatlar yayılır. Məlumatə görə bu dəfəki missiyanın müddətinin 2 ay yox 2 il olması nəzərdə tutulub. Bildirilir ki, yeni missiyada 200-ə yaxın Avropalı mütəxəssis təmsil olunacaq. Ermənistanın xarici işlər naziri Ararat Muzoyan ölkəsinin parlamentindəki çıxışında demişdi ki, İrəvan Avropa İttifaqının Ermənistan'a yeni uzunmüddətli müşahidə missiyası göndərmək barədə mümkün qərarına müsbət reaksiya verəcək. Amma qız evində toydu, oğlan evinin xəbəri yox. Yəni söhbət Ermənistanın Azərbaycanla şərti sərhədindən gedirsə, bununla bağlı mütləq Azərbaycan tərəfinin razılığı alınmalıdır. Bir daha təkrarlayırıq. Şərti sərhəd. Sərhəd şərtidirsə və delimitasiya olunmuyubsa, Avropalı missiya üzvləri hərda monitorinq aparacaqlar. Onların dayandığı yerin məs Ermənistan ərazisi, məs Azərbaycanla sərhəd olduğunu kim müəyyənləşdirəcək? Məqsədin güya gərginliyi azaltmaq olduğu deyilsə də, əslində Avropa İttifaqının Ermənistana uzunmüddətli missiya göndərmək planı gərginliyi artırmağa, sülh prosesini dalana dirəməyə xidmət edir. Ermənistan bu addımı atmaqla eyni zamanda Rusiyanın missiyasına qarşı çıxır. Çünki 2 il bu deməkdir ki, sülh məramlı qüvvələrin artıq müddəti bitir münöqaşə edən tərəflər əgər sülh nizamnaməsi tənzimlənməsini qol çəksələr, müqavilələri imzalasalar, artıq bunlara ehtiyac qalmır. Lakin bunlar bu missiyaları uzatmaqla paralel olaraq sülhməramlı qüvvələrə bir alternativ yaradırlar. Bu da heç də Rusiyanı razı sala bilməz. Əgər 102 saylı baza varsa, eyni zamanda Rusiya xüsusi xidmət orqanları ərazidə Federal Tərkibçi Xidmətinin ə, nümayəndələri sərhəd qoşunlarını ordadılarsa, bunlar Ermənistan sərhədini qoruyularsa, bu missiya nəyə nədən ötürdü? Yəni burada ə, əsas məqsəd qarşıdurma, Rusiya qarşı atılacaq addım ə Ermənistanın sülh müqaviləsi imzalanmasının uzatması. Çünki nə qədər ki bu missiya var, onlar özlərinin raportlarına uyğun olaraq, özlərinin verdiyi məlumatlara uyğun olaraq addımlar atacaqdır. Düşünürəm ki, hətta əvvəlcə onlar gələndən sonra da ciddi bir irəliləyiş olmadı, hər hansı bir sülh istiqamətində addımlar atılmadı. Məlumdur ki, Avropa İttifaqının patronaj altında məs Azərbaycan-Ermənistan danışıqları getdi və gedəcəkdir və Fransa ciddi cəhətlə burada iştirak etmək istəyir. Orda da baş tutmayan missiyasını məs bu yolla həyata keçirməyə çalışır. Bunun düşünürəm ki, regionda sülhün bərqərar olması üçün hər hansı bir xeyri yoxdur. Təbii ki, sülhdən qaçaq planı ideyası Fransaya məxsusdur. Praqa görüşündən sonra sülh danışıqlarını pozanda Fransa olub 4 ay yaxındır müşahidə olunan durğunluğun səbəbkarı da Parisdir və burda İranın da mövqeyi anlaşılan deyil. adı mülki, özü isə həlbi olan missiyanı sərhədlərində görmək nədənsə Tehranı narahat etmir. tez-tez gözə soxduğu qırmızı zizgisini poz bur deyəsən. Təsəvvür eləyin, əgər İran Zəngəzur dəhlizinin açılması ilə bağlı ə, hansısa ə, NATO qüvvələrinin, İsrailin və digərlərinin regiona gəlməsini bəhanə edirsə, bu boyda Avropa ittifaqının missiyasında naməlum şəxslərin daha doğrusu Qərb dövlətlərinin nümayəndəsi olacaqsa niyə susur? Deməli bunun da ə, Ermənistanla üst-üstə düşən maraqları var ki, oradan alınan məlumatlar eyni zamanda bunlara da ötürüləcəkdir. Eyni zamanda ə, bunlar da öz addımlarını atacaqdır. Qeyd edək ki, missiya göndərmək sevdasının regionda gərginliyə səbəb olacağı barədə Rusiya da xəbərdarlıq edib. Rusiyanın xarici işlər naziri Sergey Lavrov bildirib ki, Azərbaycanın razılığı olmadan bu missiyanın yerləşdirilməsi səmərəli olmayacaq.